Hava su kimi zəruri hesab edir, özünə vacib bilir. Bu din təbliğinin ən günümüzdə lazımlı mən düşünürəm üslublarından biri də ustadlar da təsdiq edə bilər. Bugün dünya insanına məncə bundan başlamaq lazımdır ki, sən kimsən, özünü tanı. İnsanın ehtiyacları ilə onu tanış etmək lazımdır. İnsana düzgün tərif vermədən biz tohidlə onu yükləyəndə, etiqadla onu yükləyəndə elə hesab edir ki, hə, Allah var və məndən nəsə istəyib, mən də məcburam, məcburamla başlanan din yükə çevrilir. Amma yox, bir daha deyirəm, ay insan, sən kimsən, deyə oturaq, səni araşdıraq. Sənin ehtiyacların, istəklərin nədən ibarətdir? Sən qanı olursan bu dünya ilə, bu dünya sənin ehtiyaclarının qarşılığı ola bilərmi? Sənin bütün dünyanı sənə versələr, diskomfort hiss edirsən içində, yoxsa tam qanı olursan, əgər qanı olmursansa, axtar gör sənə başqa nə lazımdır. Yavaş-yavaş, praktiki şəkildə dinin tanıtdırılmasına ehtiyac var. Odur əfsəli cəhanın, odur aləmin nicatı, bugün əmr alıb xudadan. Qurulur onun müsaltı, olunar xilas kəbə, dağıdar latı, mənatı, gəlib Allahın rəsulli, edən məhv etür rəhatı. Sevim, səhman oldu, sənə həsr onun həyatı. Nə fəvan, nə ah, nə fəryad, deyinə çəkincə nalə, səlavat o gül cəmalə. Adına Həbibi Allah deyilir əgər, bu bəsdir. Bəşərə risalət üçün seçilən sonuncu kəsdir. Bu məhəbbətimdir qafil, demə sözlərim əbəsdir. Sözə çevrilən məhəbbət, ucalan ən ülvi səsdir, ürəyim yanan ürəydir. Nəfəsim şirin nəfəsdir, de mübarəkə mübarək, yetiş əcrindən kəmalə. Səlavat o gül cəmalə. Allah!